Hepinizi hoş gördük, hörmətli qonaqlar, hörmətli dostlar. Biz hal-hazırda təqdim edəcəyimiz layihə müzakirə platformasıdır və sırf Real Partiyasının Gənclər Birliyinin təşkil etdiyi bir layihədir. Əsas məqsədimiz bizim cəmiyyətdə və toplumda olan vacib məsələləri müzakirəyə çıxartmaqdır. Həmçinin həmin bizim bir cəmiyyətdə söz, fikir sahibi olan şəxsləri sizə təqdim etməkdir. Gündəmə uyğun mövzular təsbit edib sizə təqdim etməkdir. Və bu günləri biz çalışacağıq ki, sizə həm gündəmlə bağlı müzakirə edəcək məsələni ortaya qoyaq, eyni zamanda da sonda sual-cavab bölümünü göstərək ki, suallarınız varsa çıxışçıya verəsiniz. İlk çıxışçımız bizim millət vəkilimiz, həm də Respublikaçı Alternativ Partiyasının siyasi komitəsinin üzvü Elşin Qədərli olacaq. Mövzumuz isə Azərbaycanda respublikaçılıq mövzusu olacaq. Bildiyiniz kimi son günlərin ən müzakirə olunan mövzularından biridir. Sırf 28 may gününün adının dəyişdirilməsinə bağlı və ümumiyyətlə respublikaçılıq ənənələrindən bağlı biz düşündük ki, Real Partiyası olaraq cümhuriyyətçi dəyərlərə sadiq qalırıq. Məhz bu mövzudan başlayaq və bu məsələni sizə təqdim edək. Mən çox uzatmaq istəmirəm. Elkin bəyə istəyirəm sözü verəm. 20 dəqiqə ərzində Elkin bəyə çıxış edəcək. Ondan sonra isə sual-cavab olacaq. Yenə də çox xahiş edirəm ki, suallarınız varsa məhz çıxışdan sonra verəsiniz. Hamınızın suallarınıza cavab verəcəyik. Təşəkkür edirəm. Elkin bəyə bitirəm. Elkin bəy, buyurun. Çox sağ olun. İlk növbədə belə bir layihəni düşünülüb gerçəkləşdirdiyinizə görə sizi də salamlayıram. Xoş gəlibsiniz. Uzun fasilədən sonra biz burada müzakirələri yenidən başlayırıq və ilk məni dəvət etdiyinizə görə də çox sağ olun. Mən mövzunun da seçimi mən belə başa düşürəm, Milli Məclisdə qəbul olmuş son qanunun kontekstində oldu. Xəbəriniz var yəqin ki, Milli Məclisdə mən birinci və ikinci oxunuşda bununla bağlı çıxış eləmişdim. Əleyhinə çıxış eləmişdim, fikrimi əsaslandırmağa çalışdım və sonda əleyhinə səs verdim. İndi qısa videoları var, onu mən burada giriş olaraq onu deyim ki, çünki mövzu biraz dar qoyulub, Azərbaycanda cümhuriyyətçilik və Azərbaycanda respublikaçılıq bizdə daha çox məhz Azərbaycan Xalq Cümhuriyyətinin mirası olaraq bir mövzu kimi xatırlanır və bu haqda danışılır. Gerçək həyatda respublikanın mahiyyətinə uyğun olmayan bir çox təcrübələr var ki, biz onları hələ də düzəldə bilməmişik. Öncə deyim ki, mən niyə əleyhinə səs verdim? Prinsipcə orada izah elədim, amma burada yəqin ki, yerinə düşər. Məsələ ondadır ki, Azərbaycanın, indiki Azərbaycan Respublikasının Azərbaycan Xalq Cümhuriyyətinin varisi olduğu vurgulanır. Bu konstitusiya haqqında da var, bu bizim siyasi siyasətçilərimiz də bunu deyir, özdə mövqeyindən asılı olmayır. Hamı ora göndəriş edir ki, biz Azərbaycan Xalq Cümhuriyyətinin varisiyik. Və bu doğru fikirdir. Yəni, söhbət hüquqi varislikdən getmir təbii ki, çünki Azərbaycan Xalq Cümhuriyyətinin ömrü çox qısa oldu. Cəmi 2 il və orada qəbul olmuş qanunlar sonradan ümumiyyətcə qüvvədən düşdü, aktuallığını yitirdi. Konstitusiya qəbul olunmadı, seçkilər keçirilə bilmədi. Vaxt olmadı, eyni zamanda yaranışandan bu yana 2 il yarandı, o 2 ilin böyük bir səsini müharibələrdə keçirdi. İstər Bakının özümüzə qaytarılması, istər Qarabağ, Ermənistanla savaş. Yəni, çox ağır bir dönəmdə yaradıldı, ona görə bir çox işləri tamamlaya bilmədilər. Sonra da Bolşevik istilası və bunun da cümhuriyyət sona indi. O baxımdan hüquqi varislikdən danışmaq çətindir, mümkün deyil sadəcə. Amma söhbət burada siyasi, mədəni, tarixi varislikdən gedir və biz də o varisliyi yaşatmağa çalışırıq. 1918-ci ildə, 28 mayda Azərbaycan Cümhuriyyəti elan olundu. SSR-i də
Dağlanda biz Dağlandan sonra biz onu Respublika günü kimi kutlayırdı her zaman. Bu il götürdüler onu müstəqillik kimi adlandırdılar. Prinsipçə Milli Məclisdə də dedim, əlbəttə ki, müstəqillik günüdür həm də. Amma onun önəmi bir tək müstəqillikdə deyil. Çünki orada vurğu məhz cümhuriyyətçiliyin üzərinədir. Çünki müstəqilliyin çeşidli formaları ola bilir. Monarxiyalarda müstəqil dövlətlərdir. Və cümhuriyyətin qurucuları belə baxanda çoxsu xan bəy nəslindən olub. Aralarından kimisə böyük xan, xaqan, şah, nə bilim falan elan edib monarxiya da qura bilərdilər. Bunu da çox asanlıqla əsaslandıra da bilərdilər. Çünki bütün öncəki tariximiz bizdə monarxik quruşlar şəklində inkişaf edib. Şahlıq olub, xanlıq olub, bəylərbəylik olub. Amma onlar başqa yol seçdilər. Düzdür, demək olar ki, tarixin trendi də başqa idi. Hər kəs cümhuriyyətə keçid edirdi o zaman. Hər kəs də olmasa, amma çox yerdə. O cümlədən yaxın qonşularımız, gürcülər, ermənilər, Rusiyanın özündə təbii ki, artıq monarxiya devrilmişdi. Ona görə bu mənada yəqin ki, anlaşılandı, nədən məhz cümhuriyyət seçildi. Amma ümumi tarixi konteksti bilmək vacibdir, əlbəttə. Amma o seçimin özü bizim üçün çox doğma və əzizdir və biz onu ona görə də yaşatmağa çalışırıq ki, bunlar məhz ağır şərtlər altında nəzərə alsaq ki, əhalində belə baxanda indiki kimi savadlı deyildi, siyasətlə bəlkə də çox da qaynayıb qarışmırdı falan. Müstəqil istəməyənlər də vardı yeri gəlmişkən. Cümhuriyyətin seçilməsi asan olmadı. Və məhz onun hesabına 18-ci ildə cümhuriyyət ki, forması seçildi və onun hesabına biz SSR-yə qatılanda Respublika şəklində ayrıca müttəfiq Respublika kimi formalaşda qaldıq. Yoxsa məsələn, belə baxanda Rusiya bizi öz ərazisinə qata bilərdi əyalət kimi, vilayət kimi. Amma məhz burada Respublika olduğumuza görə biz SSR-də müttəfiq Respublika kimi qaldıq sonuna qədər. Bunun deməli önəmini vurğulamaq üçün mən sizə başqa bir örnək də verə bilərəm. SSR-nin indiki Rusiyanın daha doğrusu tərkibində Tuva vilayəti var. İndi onlar özlərinə Tuva deyirlər. Onlar da 40 yanılmamsa 6-cı ildə SSR-ə qoşuldular. Respublika kimi qoşuldular. Bir ara çox qısa müddət müstəqil Respublika oldular, amma çox sonradan qoşuldular və çox da sonradan Rusiya onu Respublikalı onu ləğv olundu və o oldu SSR-nin bir vilayəti. Yəni, bu mümkün ola bilərdi bizim tariximizdədir. Buna görə hətta Sovetlərin tərkibində müstəqilliyimiz olmayan vaxtında biz Respublika şəklində almamız, yəni Rusiyanın vilayəti yox, ayrıca bir müstəqil Respublika olmamızın da rolu, demək kökü Azərbaycan Xalq Cümhuriyyətindən sayılmalıdır. Və nəhayət SSR-i dağılandan sonra biz yenə Respublika şəklində varlığımızı davam etdiririk. Ona görə 28 mayı sıradan bir müstəqillik saymaq doğru deyil. Biz ondan əvvəl də müstəqil şəkildə dövlətlərimiz olub dediyim kimi, amma onun önəmi məhz Respublikaçılıqdadır və biz özümüzü haqlı olaraq müsəlman şərqində, Türk dünyasında ilk Respublika quran millət kimi qavramışıq və bununla öyülmüşük və buna tam da haqqımız var. Bütün bunu nəzərə alaraq 28 mayın adından Respublika sözünün götürülməsi mən doğru saymıram, ona görə də əleyhinə səs verdim. İndi Respublikanın özü haqqında, yəni onun anlayışını öncə məncə bir açaq. Bu, latın sözüdür, daha sonra iki latın sözün birləşməsidir. Res və publika. Res latınca iş deməkdir, publika ictimai, bəzən ümumi. Sonradan bu birləşib bir söz halına gəldi.
Və respublikanın hərfi mənası ümumi işdir. Məsələn, monarxiyalarda dövlət kralın işidir və onun əsabələrinin. Yəni, bu, xalqın işi deyil. Bu, hamının işi deyil. Ona görə hamını deməli, idarə etməyə də yaxın buraxmırlar. Və əski zamanlarda, indiki monarxiyalar təbii ki, tamam dəyişib, ona gələrik. Respublikaların əsas əlamətlərindən biri hakimiyyətin irsi olmamasıdır. Yəni, hakimiyyət irsən keçmir. Hakimiyyət müvəqqətidir. İndi 4 ildən bir, 5 ildən bir, 7 ildən bir. O modellər dəyişə bilir, amma əsas odur ki, ağlavatən dərəcədə müvəqqətidir. Çünki müddəti elə uzun qoymaq olar ki, artıq o müvəqqətiliyin anlamı itir. Məsələn, siz desəniz ki, hər 30 ildən bir seçki olsun, yaxud hər 20 ildən bir seçki olsun, bir nəslin yetişdiyi bir müddətdir o. Təbii ki, tarixin gözündə çox kiçik bir müddətdir, kiçik müddətdir və o hədədə xronoloji olaraq müvəqqəti anlamına gələ bilər, amma siyasi çəkisinə görə, siyasi anlamına görə artıq bütün müvəqqətiliyin əlamətlərini itirmiş olur. Buna görə ağlabatanlıq çox önəmlidir. Və təcrübə də göstərir ki, 4 il, 5 il artıq sınanılmış bir müddətdir. 5 il daha çox. Əksər ölkələrdə o 5 ildir. Parlamentlər də 5 ildir, prezidentlər də 5 ildir. Deməli, müvəqqətilik irsən olmamasının bir davamı kimi sonra seçkilər vasitəsilə formalaşma bu çox önəmlidir. Çünki hakimiyyət müvəqqəti ola bilər, amma o təyinatlıdırsa, yəni təyinatlı vəzifələr və qurumlar var, əlbəttə ki, icra hakimiyyətində falan da, məhkəmə hakimiyyətində. Amma o, biraz başqa şeydir, söhbət. Xalqın iştirakı olmadan təyinatdan gelir də. O, artıq əlbəttə ki, respublikaçılığa, onun bir anlayışına tam uyğun gəlmir. Respublikanın digər əlaməti hakimiyyət bölgüsü. Hakimiyyət aydın məsələdir ki, bir əldə cəmləşirsə, bu artıq respublika deyil. Monarxiyadır. Adı dəyişə bilər. Orada kral ola bilər, sultan ola bilər, şah ola bilər. Tamam, fərq edir. Monarxiyadır. Hakimiyyət bir əldə cəmləşməməsi üçün onu bölmək lazım. İndi lap uzağa geçsək vaxtı ilə dini hakimiyyətlər, dünyəvi hakimiyyət bir əldə idi. Hakimiyyətin ilk bölgüsü tarixdə dini hakimiyyətin dünyəvi hakimiyyətdən ayrılması oldu. Ona görə indiyə qədər bizim konstitusiyada da var o. Din dövlətdən ayrıdır falan kimi şeylər. Bu çox önəmlidir, amma buna uyğun olmayan respublikalarda, məsələn İran modeli olaraq respublikadır. Prezident də seçilir, parlament də seçilir, amma bununla belə ali ruhani şəxs var, o din dövlətdən ayrı falan deyil, əslində ondan üstündür. Yəni, amma bütün belə formal əlamətlərinə görə belə baxanda respublikadır. SSR-i də respublikaydı formal əlamətlərinə görə. Amma yenə də mahiyyətinə uyğun gəlmirdi, çünki orada bir vahid ideologiya var idi. Din deyildi əlbəttə, amma komünist ideologiyası idi. Partiya dövlətdən üstünüydü. Hər məsələdə dövlət partiyanın çəkdiyi xəttdən çıxa bilməzdi. Amma bütün digər formal göstərişlər, parlament vardı, məhkəmə vardı, icra hakimiyyəti, nazirlər şurası, hökumət falan vardı. Yalnız bu hakimiyyətlər bölgüsünün mahiyyəti sadəcə olaraq funksiyaların bölgüsü deyil. Aynı məsələdə funksiyaları bölmək lazımdır, amma onunla iş bitmir. Hakimiyyətlər bölgüsü yalnız o zaman işləyir və var ola bilir ki, hakimiyyətlər bir-birinə nəzarət edə bilsin, çəkindirə bilsin yanlış yoldan. Əlbəttə, ilk olaraq bu parlamentin hökumət üzərində, yəni qanunvericə hakimiyyətin icra hakimiyyətinin üzərində nəzarət. Bu olmaqsa, formal əlamətinə görə siz respublika ola bilərsiniz, amma mahiyyətdən çox uzaqlaşmış olursunuz. Məsələn, Azərbaycanda
formal olarak hakimiyyət bölgüsü var. Qanuni hakimiyyəti, icra hakimiyyəti, məhkəmə hakimiyyəti və funksional bölgü var, yəni. Məsələn, qanunları prezident qəbul edir, qanunla Milli Məclis qəbul edir. Məsələn, məhkəmələr də ayrıca bir, təbii ki, özlərinə aid funksiyalar yenidirlər. Amma bu hakimiyyət qolları bir-birini çəkindirə bilmir, bir-birinin işini yoxlaya bilmir. Yəni, qanunda belə səlahiyyətləri var. Məsələn, Milli Məclis Nazirlər Kabinetinin hesabatını dinləyir, onu istifaya göndərə bilir məsələn. Amma qanunda. Həyatda belə bir şey yoxdur amma. Buna cəhd olmuyor. Faktiki olaraq əsas hakimiyyət prezidentin əlində cəmləşib. Məhkəmələr xeyli dərəcədə zəifdir və bu haqda artıq çoxdandır və açıq danışılır. Yəni, yeni bir şey demiş olmuram. Amma məhkəmələrin də məsələn qanunverici hakimiyyətinə və yaxud icra hakimiyyətinə onların yanlışını çəkindirmək kimi bir səlahiyyəti var əslində bizdə. Amma onun həyatda keçməsi çox çətindir. Məsələn, Konstitusiya Məhkəməsi indi bu funksiya ilk olaraq ABŞ-dan gəlir. Orada sadəcə Ali Məhkəmə bunu edir. Tarixdə ilk dəfə orada başladı. Ali Məhkəmə Konqresin qəbul etdiyi qanunu ləğv etdi. 1803-cü ildə. Oradan gəlir o ənənə. Avropa ölkələrində Konstitusiya Məhkəmələri bu funksiyanı yerinə yetirir. Bunlar adi məhkəmələrin sistemindən qıraqda və onlardan bir üstün bir təsisatdır. Onlar qanunu ləğv edə bilir. Əgər həmin qanun konstitusiyaya zidd sayılarsa. Sən əvvəllər belə bir şey düşünülə bilməzdi ki, necə, xalqın seçdiyi parlament qanun qəbul edir. Parlamentin icra hakimiyyəti ilə birlikdə formalaşdırdığı məhkəmələr isə xalqın seçdiyi parlamentin qanunu ləğv edə bilər. Bu, çox uzun zaman aldı ağıllarda oturması üçün. Çünki məhkəmə demokratik təsisat deyil. Məhkəməni xalq seçmir. Məhkəmə xalq qarşısında məsuliyyət daşımır. Məhkəmə ictimaiyyəyi nəzərə almır. Bu, bütün bu göstəricilərə məhkəmə demokratik təsisat deyil. Ümumiyyətlə, sizə deyim, demokratiyanın formalaşması və inkişafı üçün bir sıra qeyri-demokratik təsisatların formalaşması və inkişafı vacibdir. Birini dedim, məsələn, məhkəmə. Amma burada bir çox başqa maliyyə sistemi var, o da demokratik deyil. Təhsil sistemi var, polis var, ictimai sahiş var. Bütün ölkələrdə bunlar mahiyyətinə görə demokratik deyildir. Çünki onları xalq formalaşdırmır, onlar xalq qarşısında məsuliyyət daşımır, ictimai nəzərə almır. Amma onların hamısının təsiri var demokratik inkişafa. Ona görə, məsələn, bu qurumların zəif olduğu ölkələrdə demokratik quruculuq çətin olur. Yəni, sizin məhkəmələriniz zəifdirsə, universitetləriniz zəifdirsə, banklarınız zəifdirsə, polisiniz zəifdirsə və s. və laxır, demokratik quruculuq çətinləşir. Bizdə bunların bəziləri çox güclüdür. Məsələn, polis, bəziləri nisbətən güclüdür. Son zamana görə də müqayisədə biraz məhkəmələr gücləndirilir. Banklar, universitetlər, amma prinsipcə ümumi təsirləri hələ ki yoxdur. Çünki iqtisadi sahədə də inhisar var, siyasi səhnədə inhisarla alınıb, iştirakçılıq təşviq olunmur, seçkilərdə xeyli saxtakarlıq olur. Məhkəmə qərarlarında da qanunsuzluq nadir harlı deyil. Ona görə ümumiyyətlə bizdə demokratikləşmə axsayır. Respublika qeyri-demokratik ola bilər. Yenə də verdiyimiz anlayışdan və tərifdən asılı olacaq. Sovetlər Birliyi, İran kimi örnəklər var. Çin, məsələn, var. Bunların hamısının belə formal əlamətləri olub respublikaçılığı. Amma heç birisi demokratik olmayıb. Bəzən ölkə demokratiyadan
heç respublikaya keçmədən demokratikləşə bilir. Məsələn, monarxiyalar var bugün Avropada. Britaniya, Danimarka, Belçika, Niderland, İsveç, Norveç, İspanya. Bunlar hamısı monarxiyalardır. Hamısı da Avropa Birliyinin, Avropa Şurasının üzvüdür. Britaniya çıxdı Avropa Birliyindən. Demokratik ölkələrdir, hüquq mədəniyyəti yüksək. Düzdür, aralarında fərq var, amma ümumiyyətlə götürəndə monarxiyadır. Və eyni zamanda demokratikdir. Buradan sual ola bilər ki, əgər elədirsə, onda niyə respublika yapışmışıq ki, respublika? Nə problem var ki, biz monarxiyada? Məsələ ondadır ki, bir, artıq birini dedim girişdə, varislik məsələsi var. İki, monarxiyanı qurmaq, respublikanı qurmaqdan daha çətindir. Yəni, bu bir praktik tərəfi var. Çünki keçilmiş yoldan asıllıq olmalıdır. Bizdə vaxtı ilə monarxiyalar olub, amma keçilmiş yoldan asıllıq qırılıb artıq. Və bu asıllığı qırmış başqa ölkələr. Portugaliya vaxtı ilə monarxiya olub, İtaliya vaxtı ilə monarxiya olub, Yunanistan monarxiya olub, Bolqaristan. Çeşitli tarixi səbəblərdən onlar o ənənədən uzaqlaşıblar, qırıblar. Və yenidən qayıtmaq indiki zamanda mümkün deyil. Olub, məsələn, Fransa kimi ölkə, o çox ağırlı bir tarixi var onun. Respublikadan monarxiya, monarxiyadan təzədən respublika keçiblər. 5-ci respublika onudur artıq indi onlarda həldə. Onu da belə islah edək də növbəti respublika keçirirlər, hər halda belə bu haqda danışırlar. Ona görə respublikanın məzmunu nə olacaqsa, demokratik mi olacaq, dünyəvi mi olacaq? Bunlar çeşidli tarixi şərtlərdən və şəraitlərdən asılıdır. Bizim öyündüyümüz məsələlərdən biri də dünyəvilikdir. Gəlmişkən, heç o haqda çox az danışılır, amma müstəqilliyimizin dünyəvilik bizdə sadəcə ideoloji seçim deyil. Dünyəvilik bizdə həm də müstəqilliyin təminatıdır. Dünyəvilik əlimizdən getsə, biz xeyli dərəcə müstəqilliyimizi də itirmiş olacaq. Başqa ölkələrin təsiratına düşəcək. Onlara görə dünyəvilik çox önəmlidir. Və biz dünyəvilik sarıdan çox öndəyik və hətta bir xeyli inkişaf etmişik. Çünki bizdən daha çox dindar olan ölkələr var. O cümlə demokratik ölkələr arasında. Məsələn, İrlandiyada. Demokratik ölkədir. Amma məsələn, kilsə siyasətə çox qarışır. Və məsələn, hökumət, hətta xalqın seçdiyi parlament çox şey eləyə bilmir. Məsələn, abort məsələsində, alkohol içki məsələsində, bir çox digər təhsil məsələsində kilsənin rolu və müdaxiləsi o qədər böyükdür ki, hətta demokratik parlament orada heç nə eləyə bilmir. Yunanistan, məsələn, orada kilsənin rolu çox böyükdür. Hətta o dərəcədə ki, Avropa Birliyi, daha sonra Almaniya onlara 300 milyard borc verib ki, onlar o defoltdan qurtula bilsinlər, Avropa Birliyində islahatlar apara bilsinlər. Və özə sosialistlər gəlmişdi hakimiyyətə, Sipras başnazir olanda. Onlara şərt qoyulmuşdu ki, filan islahatları edin. O cümlədən kilsənin vergi imtiyazlarını əlindən alın. Çünki orada kilsə vergi ödəmir, amma böyük mülkiyyətçi deyiniz zamanda. Torpaq sahələri var, istehsal sahələri var, amma vergi ödəmir. Və Yunan hökuməti heç nə edə bilmədi. Dedik, amma biz kilsəyə qarşı gedə bilmərik, xalq bizi anlamaz. Amma demokratik ölkədir. Yəni, seçkilər düzgün keçirilir, qanunlar işləyir, filan. Və rəsmən də dünyəvidir. Buna baxmayaraq, ayrı-ayrı ölkələrdə elə məsələlər və yaxud elə təsisatlar olur ki, orada dini təşkilatlar daha güclü olur və dövlət qurumları bir şey edə bilmir. Məsələn, bizim elə bir qayğımız yoxdur, məsələn. Və bu, çox yaxşı bir başlanğıc sayıla bilər. O demək deyil ki, biz dinə əhəmiyyət vermirik və yaxud bizdə seçkilərdə dini göstərişlər və yaxud dini mesajlar daha doğrusu verən siyasətçilər yoxdur və ya olmayacaq. Olacaq təbii ki, amma söhbət ümumiyyətcə dinin siyasi faktor olmamasından gelir ki, təsisatlanmamasından gelir ki, o baxımdan bizim elə bir problemimiz yoxdur. Amma bizim seçkilərlə ciddi problemimiz var.
bizim məhkəmələrlə ciddi problemimiz var. Hüquq mədəniyyəti aşağıdır. Bu, əlbəttə ki, respublikanı zəiflədir. Bütün dediyim kimi formal əlamətləri var. Amma biz o təsisatları düzgün çalışdıra bilmirik. Təşkil düzgün keçirilmir, qanunlar çox zaman pozulur və bu özdə dövlətin özü tərəfindən pozulur. Elə sahələr var ki, orada nisbətən uğurlu islahat aparılır. Amma ümumilikdə götürəndə mahiyyət etibarilə biz hələ arzuladığımız respublika ola bilməmişik. Bununla belə nəzərə alsaq ki, biz nominalist mədəniyyətlərə aid olan xalqıq. Nominalist də nədir? Nominal latınca ad deməkdir. Adın sərbəst varlığına inanılan mədəniyyətlərə nominalist mədəniyyət deyilir. Ona görə ki, bizdə o atalar sözü var. Adın çıxınca canın çıxsın. Doğum günü yerinə ad günü deyirik falan. Bu tipik nominalizmin əlamətlərindən. Nominalist mədəniyyətə aid olduğumuzdan biz respublika ən az ad olaraq yaşatmamız çox önəmlidir. Və mən həm də buna görə, düzdür, bu argumenti bilmək istəyir, deyil mi? Amma həm də buna görə 28 mayın adından respublika sözünün götürülməsi doğru saymıram və bu çeşidli yozumlara və hətta şübhələrə yol açan bir dəyişiklik oldu. Ona görə Azərbaycanda cümhuriyyətçilik özə nəzər alın ki, biz düzdür, respublikada bizim sözdə belə baxanda, amma cümhuriyyət sözü nisbətən daha köhnə bir söz kimi vaxtı ilə işlədilmiş söz kimi qarşılanır. Amma sözün kökünə baxsanız, hürriyyət sözü var orada. Ərəb sözüdür, bu azadlıq deməkdir. Yəni, bu adın içində, onun mayasında bu azadlıq anlayışı var. Sizin ölkəniz müstəqil ola bilər. Müstəqil bu, xarici təsirlərdən azadlıqdır. Bir də var ki, ölkənin özünün içində azadlıq. Vətəndaşların bir-biri ilə münasibətlə azadlıq və vətəndaşların dövlətlə münasibətlə azadlıq. Bax, o problemimiz bizim, məsələn, hələ də qalır və biz bu sahədə hələ bir çox işlər görməli olacaq. Çünki daxili azadlığımız, istər, bax, onun çeşidli qollarına bölə bilərsiniz, orada da var, məsələn, özəl həyat, mətbuat, partiyalar, mitinglər, falanlar. Görsünüz nə qədər problem var. Ona ki, ölkəmiz bəli, müstəqildir, amma daxildə azad deyil. Və o baxımdan bunun özü də respublika quruluşunu, respublika quruculuğunu daha doğrusu xeyli əngəllədir. Amma önəmli olan odur ki, təkrar edirəm, bu sona yaxınlaşırıq, öyle başa düşün. Bundan sonra daha çox sizin suallarınızı cavablandırmağa istəyəcəm. Ad çox önəmlidir. Biz bütün tənqidlərə baxmayaraq, bütün bəzən hətta həvəsdən salıcı şərhlərə baxmayaraq respublikayıq. Bunu qorumalıyıq, bunu inkişaf etdirməliyik. Başqa açığı bizim təcrübəmizdə yoxdur. Bir zamanlar olub, amma çox uzaq zamanlardır. Geriyə dönüş mümkün deyil. Respublikanın mı, parlament respublikası mı olacaq, prezident respublikası mı olacaq, iki palatalı parlament mi olacaq, seçki, majoritar, proporsional. Bu artıq detallardır. Məsələn, məndən sorursanız, mən bir ara parlament respublikasının qurğunu olmuşam. Belə də gənc yaşlarımda çox nəzəri yanaşmışam. Çünki belə baxanda nəzəri baxanda parlament respublikası ölkədəki daxili azadlıqların deməli, inkişafı üçün daha uyğun gəlir. Amma model seçəndə gərək idealist düşünməyəsən də, praktik ehtiyacları da nəzərə alasan, riskləri, təhlükələri biləsən. Burada hər şey təsir edir. Həm öz coğrafi yerləşmən, həm qonşuların, qonşularla münasibətlərin. Və uzun illər ərzində biz müstəqilliyimizi qazanan kimi işğala məruz qaldıq. Demək ki, bütün bu 30 il ərzində əsas resurslarımızı müdafiə və təhlükəsizlik xərclərə yönətməli olduq. Bir tək buna görə düşünün, ordu saxlamayan ordu
ölkə orduya xərcləyəcəyi pulu yönəldir hara? Səhiyyə, təhsilə, digər sahələrə. Amma indi durub belə xəyali örnək, o ölkəni xəyali örnək götürmək ki, bax görsən filan ölkədə ki, ordu yoxdur. Bizdə də olmasaydı, biz əlbəttə olmasaydı eləyək, amma olmur axı. Üstəlik ya 1 milyon qaçqın, bunların yerləşdirilməsi, bunların filan belə, görün, bu dininizə müstəqil olmuş və iqtisadiyyatı dağılmış ölkə nə qədər xərc çəkməli olub, resursunu hara yönəltməli. Bu isə öz növbəsində inzibati resursları gücləndirir. Bu işlər demokratik yolla və yaxud parlamentarizm yolu ilə görülə bilməzdir. Çox təəssüf, amma belədir. Ona görə tədricən əlbəttə, yəni belə baxanda resursların mərkəzləşdirilməsi qaçınılmaz oldu. Biz artıq seçim də deyildi artıq bizim üçün. Ölkə olaraq deyirəm yəni. Amma indi məsələn müharibəni olmuşuq. Hələ də resursların mərkəzləşdirilməsinə ehtiyacımız var. Çünki azad olunmuş torpaqlarda bir çox işlər görülməlidir. O cümləcən təhlükəsizlik işləri. Amma bir halda ki, bunun üçün Prezident Respublikası Parlament Respublikasından daha çox yarayır. Bunu Amerikanlar ilk dəfə tarixdə sınamışlar. Və onlar təbii ki, bir yandan İngiltərəyə qarşı müstəqillik savaşına girmişlər. O bir yandan həm də İngiltərədəki o kraliyyət modelindən uzaqlaşmaq istəyiblər. Ona görə Prezident Respublikasını keçiblər. Yalnız Prezident orada kralın bir çox səlahiyyətlərini əlində cəmləşdirir, amma irsən deyil, seçilir və Konqres tərəfindən nəzarət altındadır. Yəni, belə bir hibrid bir şey düşünüldü. Sonradan Amerika modelini götürürlər, çox oldu. Xüsusilə Latin Amerika ölkələrində, Afrika, Asiya ölkələrində. Yalnız olan problem onda oldu ki, elə post-sovet ölkələri arasında. Mən həm də buna görə Parlament Respublikasında üstün sayırdım. Çünki Prezident Respublikasının modelini seçən heç bir ölkə demokratik inkişafda uğur qazana bilmir. ABŞ-dan başqa. Hamısı yox, çox avtoritar, korrupsioner bir modellərlə nəticələnir. Bəzi hallarda demokratikləşə bilib, sonradan yenidən qayıdıb, zəifləyib, yerdə qalıb. Belə sabit inkişaf yolunu keçə bilməyiblər. Demək ki, məsələ bir tək modeldə deyil. Bir başqa bir məsələ var ki, biz məsələn, mən bunu hələ universitetdə dərs dediyim illərdə də deyirdim. Prezident Respublikasını seçmişiksə və yaxud onu saxlamaq istəyəcəksə, parlament iki palatalı olmalıdır. Bizdə indi bir palatalı parlamentdir. Bunu da vaxt deyil, Amerikanlar çox ağıllı düşünüblər. Niyə? Çox zaman düzdür, yanlış olaraq deyirlər ki, göyə ikinci palata federativ ölkələr üçün. Yox, yox, onunla heç bir əlaqəsi yox. Unitar ölkələr var ki, İtaliya məsələn, orada iki palatalı parlament. Yəni, onun mahiyyəti biraz başqadır. Məsələn ki, əgər sizin xalq tərəfindən seçdiyiniz güclü prezident və xalq tərəfindən seçdiyiniz, amma bir palata olan parlamentiniz varsa, bu model konstitusion böhran üçün yol aça bilir. O atalar sözü var, iki qoçun başı bir qazanda qaynamaq məsələ olmasın, amma o sayaq bir şey. Yəni, ikisini də xalq seçir. İkisi də legitimliyini xalqdan alır. İkisi də çox güclü təsisatdır. Amma ola bilir, məsələn, prezident bir partiyadandır, parlamentdəki çoxlu başqa partiyadandır. Müxalifət qazanır parlament seçkisində. Və növbəti prezident seçkilərini düşünür. Bu prezident nə təklif verirsə, onu geri qaytarır, qəbul eləmir. Prezident büdcə təklif eləyir, oradan təsdiqlənmirlər. Prezident veto qoyur, 3-2 səsini yenidən alırlar. Yəni, var belə örnəklər demokratik ABŞ-ın özündə, məsələn. Xüsusilə indi
vəziyyət başqadır. Prezident də demokratlar, demokrat partiyasındandır. Parlamentdən də əksəriyyəti, hər iki palata demokratlardır. Amma əksəriyyətlərdə bunlar ayrı-ayrı partiyalardandır. Və bir də görsən, ən xırda məsələdə dirəşirlər. İnkişafda olan, qonşuluğu çətin olan ölkələr üçün bu problemdir. Ona görə ikinci palata lazımdır. Buffer rolunu oynayan. Onun xalq təmsilçiliyi ikinci aşağı palatadan daha zəif olur. Nə mənada? Onlar bölgə təmsilçiliyini, bölgə təmsilçiliyi əsasında formalaşır. Yəni, aşağı palata bütün milləti təmsil edir. Yuxarı palata bölgələri təmsil edir. Yəni, o bölgə nə olacaqsa, vilayət, nə bilim, ştat və yaxud s. Təkrar edəm, bu unitar dövlətlərdə də ola bilir, bu federal dövlətlərdə də ola bilir. Və bunun mənası budur. Aşağı palata xalq tərəfindən seçilir, orada partiyalar siyasi mübarizə aparır, təşəbbüs aşağı palatadan gəlir, yuxarı palata isə aşağı palata ilə prezident arasında buffer rolunu oynayır. Nisbətən az emosionaldır, orada məsələn, amma təşəbbüskar da olmur, məsələn, təşəbbüs irəli sürə bilməz əksər hallarda, xüsusilə maliyyə qanunlarında. Bir o, məsələn, parlament qəbul edir bir palata, sonra gəlir prezidentə, prezident veto qoyur, artıq konflikt gəlir yenidən parlamentdə. Bir də var ki, ikinci palata, o da parlamentdir belə oxanda. Amma artıq konstitusion prosedur çətinləşir və bu da emosiyanı azaldır. Və istər prezident veto qoyanda, yaxud istər parlament vetonu aşmağa çalışanda və yaxud hər hansı bir həssas məsələdə qanun qəbul etməyə çalışanda kompromislərə getməyə daha çox meyilli olurlar. Və bu kompromis şəraitini yaradan da yuxarı palata olur. Biz parlament respublikası, biz prezident respublikasını keçəndə iki palatalı parlament yaratmadıq. Ona görə, həm də ona görə, yəni prezidentlərin şəxsiyyətini qırağa qoysa, hətta hesab etsək ki, bunların ambisiyaları yoxdur, bunlar filan da oldu, budur. Fərq olmaz, fərq etməz. Burada məsələ şəxsiyyətdə deyil, məsələ təsisatdadır. Ən arzuladığınız bir şəxsiyyəti indiki sistemdə gətirin qoyun ora, o ya ondan söz istifadə etməyə başlayacaq, dəyişməsə, islah etməsə. Ya da, məsələn, özü şəxsiyyət olaraq zəifdirsə, o sistem onu atacaq. Mütəllibov qala bilmədi, elçivək qala bilmədi, bir müddətin belə tamamına qədər hakimiyyətdə qala bilmədi. Amma eyni şərtlərə, eyni qanun səlahiyyətlər çərçivəsində mən Heydər Əliyev, İlham Əliyev nə olar? Şəxsiyyətlərə ona görə deyirəm, gətirməyək. Amma halbuki sistem eyni. Sistem amma düzgün qursaq, artıq şəxsiyyətlərin də təsiri azalacaq. Ki, bu da çox önəmli bir məsələdir. Ölkənin inkişafı şəxsiyyətlərdən asılı olmayacaq. Hakimiyyətin depersonifikasiyası baş verəcək, tamam mı? Latıncasını desək. Şəxsiyyətsizləşəcək sözün. Şəxsiyyətsiz sözü bizdə biraz qıcı qoyadır, amma emosiyaları qırağa qoyun, yəni artıq şəxsiyyətlərdən asılı olmayacaq. Ha, bunun üçün, məsələn, ikili palatalı parlament yaradılmalıydı. Yaradılmadı deyə. Bizdə heç bir prezident parlamentin demokratik seçkisində maraqlı olmadı. Çünki rəqib gözlə bağırdı. Mən parlamentin, yaxşı, mən hansısa yolla oldum prezident, laf etdi demokratik yolla. İndi demokratikdə parlament seçiləndə kim bilir ora kim seçiləcək? Müxalifət seçiləcək, nə bilə, falan kəslər seçiləcək. Heç bir prezident parlamentdə demokratik seçkilərdə maraqlı olmadı. Amma iki palatalı parlament olanda yenə şəxsiyyətləri qırar olsun. Prezidentin belə bir qayğısı azalmış olur ki, görəsən seçkilərin nəticəsində parlament necə formalaşacaq? Çünki aşağı palatalı parlamentlərdə hə, orada xalq təmsilçiliyidir. Həqiqətən o millət vəkili ki deyilir. Ola bütün xalqı təmsil edirlər. Çox emosional qərarlar verirlər, bilə, müzakirələr. İndiki parlamentlərin özünə də baxsanız, iki palata aparın. Əksər hallarda o
emosional çıxışlar, davadalaşlar falanlar aşağı balatada olur. Çünkü bütün təşəbbüs oradadır, xalqın tələbi oraya yönəlir falan. İkinci palat olanda, yuxarı palat olanda. Bu işi qurmaq nisbətən rahatdır. Çünki təkrar edirəm, xalq tərəfindən seçilmiş və bütün xalqı təmsil edən prezident, xalq tərəfindən seçilmiş və bütün xalqı təmsil edən aşağı palatın arasında bir buffer rolunu oynayan ikinci palat olur. Hansı ki, xalqı təmsil etmirdi. Yəni, orada bölgə təmsilçiliyidir. Bizdə, mən indi düşünürəm ki, əgər Prezident Respublikası, ki, çox güman ki, Parlament Respublikasına keçid olmayacaq, Prezident Respublikası qalacaqsa, mütləq ikinci palat olmalıdır. Bunlar təbii ki, indi düşüncələrdir, modellərdir. Biz bunları sual-cavab sesiyasında yəqin ki, daha detallı danışa bilərik. Giriş üçün bəncə bu qədər. İndi suallarınız varsa... Suallar varsa... Buyurun.